Bismillahirrahmanirrahim ve bihi nesta'in ve sallallahu ala seyyidina Muhammed ve alihi tahirin. El-Kıble kad nera teqallube vechike fi's-semai ve lenuwelliyenneke kıbleten terzaha ve velli vecheke şetrel mescidil haram ve haythuma kuntum fevellu vucuhakum şetreh فَإِنَّ الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ لَيَعْلَمُونَ اَنَّهُ الْحَقُّ مِنْ رَبِّهِمْ Sadaqallahul aliyyul azim. Ayatul Əhkamdan ki, bura qədər bəhs etdik, namaza aid olan ayələrdəndir. Keçən dərsimizdə namazın şərtlərindən olan vaxt barəsində biz bəhs etdik və Bəyyinə surəsinə də işarə elədik ki, Bəyyinə surəsinə əsasən bəziləri buyurdu ki, qəsd-i qürbət də bu ayədən istifadə olunur ki, bütün ibadətlərdə qəsd-i qürbət şərtdir və qeyd olunur ki, buradan 3 dənə məna əldə etmək olardı. Biri budur ki, Allah Teala yalnız və yalnız sizə əmr edib ibadət edin qəsd-i qürbətlə. Bu məniyə əsasən bütün vacibat əsli əvvəli, qanun əvvəli budur ki, ibadətdir, yəni bütün vacibatlar ibadətdir, məgərin ki, təvəssülü olmağına dəlil olsun. Əsli əvvəli, qanun əvvəli budur ki, bütün vacibatlar bərabərdir, təəbbüdü və ibadi olmaq və qəsd-i qürbətin şərt olması ilə. Lakin bəzilərcə xeyr, məna o deyil, bəlkə məqsəd budur ki, Allah Teala hər vaxt bir şeyi ibadi olaraq əmr edibsə, orada ibadət bərabərdir qəsd-i qürbətə. Yəni Allah Teala hər o əməli ki, onun ibadət olması sabit olub, o ibadətə qəsd-i qürbəti şərt etmişdir. Bəs buna əsasən bəziləri deyir ki, bu ayədən istifadə olunur, əsli əvvəli bütün vacibatın ibadə olması, o da istifadə olunmur. Və sonda ki, biz oxuya bilmədik, elə o da asaddır, inşallah özü onu mütaliə elərsiniz. Bəziləri deyir ki, ola bilər başqa bir münaqişədə olunsun ki, mümkündür biz ümumiyyətlə deyək ki, Allah Teala bu ayədən istifadə olunan budur ki, Allah Teala demək istəyir ki, biz vacibata əmr etmirik, məgərin ki, o ixlasdan olan bir ibadət olsun. Yəni biz ki, əmr edirik bir vacibata, eyni ibarəsi bundan ibarətdir. İnnənə ləm nə'mur bil vacibat illə litəhəqqüqül ibadə ən ixlası minən nas. Biz istəyirik ki, biz hər bir şey ki, məsələn, vacibata ki, əmr edirik. Vacibata əmr etməkdən məqsədimiz budur ki, insanlar ixlaslı şəkildə ibadəti həyata keçirsinlər. Yəni hədəf budur ki, biz sizdən bir vacibi əməli istədiksə, siz bunu ixlasla əmələ gətirin ki, ta ki sizin kamalınıza, tərəqqinizə səbəb olsun. Bəs həqiqətdə ibadət ən ixlası məmurun bih deyil. Bəlkə hədəfə işarə edir ki, bizim vacibata əmr etməyimizin hədəfi və məqsədi budur ki, siz ixlaslı olaraq onu əmələ gətirin ki, sizin kamalınıza səbəb olsun. Bu surətdə artıq Ayatul Əhkamdan hesab olunmayacaq bu baxımdan. Hər halda keçək bugünkü bəhsimizə. Namazın şərtlərindən biri olan qiblə məsələsi və qiblənin də vacibliyinə dəlalət edən Bəqərə surəsinin 144-cü ayəsidir. Bu ayın qısa tərcüməsi bundan ibarətdir ki, Allah Teala buyurur ki, ya Peyğəmbər, artıq biz sizi görürük ki, sən üzü göyə sarı çevirmisən ki, bir nəyisə bir şeyin intizarındasan. Qəd nərə təqallübə vəcihə fis-səma. Sən göydə göy tərəfə üzünün əvəz olmağı biz görürük, bilirik. Və bunu bil ki, fələnüvəlliyənnəkə qiblətən tərzaha. Hətmən tərdid və şək yoxdur ki, biz səni elə qibləyə çevirəcəyik ki, üzünü sən razı olasın. Pəs vəlli vəcəhəkə, fəvəlli vəcəhəkə. Pəs sən üzünü yönləndir, çevir Məscid-ül Harama tərəf. Və siz də ey müsəlmanlar, harda oldunuz və heysuma kundum, siz də fəvəllu vucuhakum şətrə. Siz də üzünüzü
Məscid-ül Hərama tərəf çevirin. Və innellezine utul kitabu, yəhudilər ki sizə sizi məsxərə edərək deyir ki, siz Beytül Müqəddəsə namaz qılırsınız, özünüzün qibləniz yoxdur. Onlar, o əhl-i kitabda bilirlər, ləyə'ləmuna, bilirlər ki, ennəhul haqqu min Rabbi. Bu qiblənin əvəz olunma məsələsi ya Peyğəmbər haqqıdır Allah tərəfindən. Bu ayənin qısa tərcüməsi. Amma bu ayə nəyə dəlalət edir? Qısa surətdə buyurur ki, bu ayə dəlalət edir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm qiblə barəsində olan bir vəhyin intizarında idi. Çünki əvvəllər Kəbə evi qiblə olmamışdan qabaq qiblə Peyğəmbərin öz qibləsi Beytül Müqəddəs idi. Və bu baxımdan da yəhudilər ona eyib tuturdular ki, sizin müstəqil bir qibləniz yoxdur, bizim qibləmizə namaz qılırsınız. Həzrəti Cəbrail əleyhissalam nazil oldu, qibləyə tərəf Peyğəmbərimizi çevirdi ki, yəni şəhər Məscid-ül Hərama tərəf. Bir halda ki, namaz halında idi, namaz qılın halında idi, zöhr namazını qılırdı və 2 rəkətində Beytül Müqəddəsə, zöhr namazını qılırdı. Bir halda ki, 2 rəkətində Beytül Müqəddəsə tərəf qılmışdı. Amma Həzrəti Cəbrail əleyhissalamın vasitəsilə üzü çevrildi Məscid-ül Hərama nisbət tərəf, Kəbənin evinə tərəf və 2 rəkətində Kəbəyə tərəf qıldı. Və o zaman da bildiyimiz kimi qiblənin əvəz olunması həddindən artıq çox önəmli bir şeydir. Çünki həqiqətdə bir tərəfdən yəhudilər Peyğəmbərimizi məsxərə edirdi. Qiblənin dəyişməkliyi Peyğəmbər üçün müstəqil bir qiblə deməkdir və bu da yəhudilərə bir zərbə hesab olunurdu. Başqa bir tərəfdən də əgər Kəbə həqiqətdə qiblə idisə, bu vaxta qədər müsəlmanlar namazını Beytül Müqəddəsə tərəf qılmışdılar. Nə üçün dəyişildi? Əgər məsləhət deyilsə, nə üçün əvvəlcədən qılınmadı? Bu baxımdan çox önəmli bir məsələ idi. Quran-ı Kərim burada təkidlə deyir, Peyğəmbərə əmr edir ki, Kəbəyə tərəf dönməlisən və buna kifayətlənməyib ikinci dəfə müsəlmanlara da əmr edərək deyir ki, siz də harda olursunuzsa Peyğəmbərə tabi olub, onun kimi siz də Kəbəyə üz döndərin. Yəni bu Kəbəyə üz döndərmək Peyğəmbərə xas olan hökmlərdən deyil. Və buna da kifayətlənmədi digər bir ayədə, yəni bu 3-4 dənə ayədə qiblə məsələsini ardıcıl olaraq təkid edir və təkidin də yeri vardı. Ki, bu müxtəlif ayələrə işarə edir, təkidin də yeri var idi, buna da bir misal da vurur. Hər halda təkrarın burada yeri var idi, təkidlə buyurur. Bu ayədən nə ələ gəlir? Bu ayədən istifadə olunur ki, qiblə elə məsələlərdən biridir ki, namazda da gərək biz üzümüzü qibləyə tərəf, Beytül Müqəddəsə tərəf, məxsusən Kəbəyə tərəf yönləndiririk namaz halında. Lakin burada qiblənin həqiqəti nədən ibarətdir? Burada ixtilaf vardır. Bir nəzər budur ki, orada çünki Quranda gəlib ki, fəvvəlli və çıxı şətrəl məscid. Bu şətrdən məqsəd nədir? Şətrəl məscid. Ayə cüz'ül məscidül həramdır, yəni məscidül həram bir hissəsi, bütün hissəsi yox. Əgər cüz olsa, yəni məqsəd Kəbədir. Həmin Allahın evi. Ya şətrin mənası səmt demək, tərəf demək, yəni məscidül hərama tərəf. Əgər bu olsa, Kəbə özü nəzərdə tutulmur. Bu baxımdan da alimlər arasında burada neçə dənə nəzəriyyə var qiblənin həqiqəti barəsində. Bəziləri deyiblər, həmin o binanın, o bina ki vardı, Kəbə evinin özü, daşdan, gildən düzələn həmin o Kəbə evinin özü qiblə hesab olunur. Bəzilər deyirlər ki, Kəbə bir dənə simvoldur. O Kəbənin olduğu yerdən, yerin dibindən ta göyün axırına qədər. Ki, göyə qədər hamısı, hətta 4-cü səma, 5-ci səma. Bu da ikinci nəzəriyyədir. Üçüncü nəzəri budur ki, Kəbə, Məscid-ül Həramda olanlara qiblə Kəbədir. Məkkədə yaşayanlara məsciddir və Kəbədən kənarda yaşayanlara isə hərəmin özüdür. Yəni Məkkə şəhərinin özüdür. Əlbəttə orada hərəm məxsus yerdə ora deyilir.
Hər halda burada ixtilaf vardır. Və ixtilafın da səbəbi bir neçə dənə məsələyə qadir. Birincisi budur ki, əgər biz desək ki, Kəbənin özünə tərəf insanlar durmalıdır namazda, Eynül Kəbə, o necə deyirlər, o binanın özünə. Bəs burada eyni Kəbəyə durmaq biraz çətindir. Məsələn, siz fərz edin ki, və bu isbat olunmuş bir məsələdir ki, yəni isbat olunmuşa da ehtiyac yoxdur, yəni məlum məsələdir. Kəbənin uzunluğu hər bir tərəfdən təqribən 24 ziradır. 24 zira. Biz əgər təsəvvür eləsək ki, bir nəfər, yəni cəmaət namazı qılınır Kəbənin ətrafında, səhv də uzundur, həddindən artıq uzundur. O kəslər ki, 24 ziradan o tərəf bu tərəfdədir, bəs onlara nisbətdə Kəbənin özü qiblə olmayacaq və namazları da batıl olacaq. Bu tərəfdən bəzilər diqqət edir ki, bəs Kəbənin özü ola bilməz. Başqa bir tərəfdən, əgər desək ki, Eynül Kəbədir, Kəbənin özüdür gəri qiblə, bəs o şəhərlər ki, Məkkədən hündürdədir. Bəzi ölkələri vardır ki, yəni coğrafi baxımdan elə bir məkanda qərar tapıblar ki, Məkkə şəhəri onlara nisbətdə aşağıdadır. Onlar özü aşağı qılmırlar ki, onlar öz səmtlərində Kəbəyə tərəf qururlar. Əgər Eynül Kəbə, o Kəbənin binasının, evin özün biz qiblə hesab eləsək, onlar Kəbədən yuxarıda olduqları üçün namazları batildir. Ya ola bilər bəzi məntəqələr olsun ki, Kəbədən aşağı olsun və Kəbə ilə üzbəüz ola bilməsinlər. Onda onların da namazı batıl olsun. Başqa bir tərəfdən hədislər vardır, gəlib deyir ki, Kəbə bütün insanlar üçün qiblə deyil. Bəlkə o Məscid-ül Həramda olanlar üçün Kəbə qiblədir və Məkkənin özündə yaşayanlar üçün Məscid-ül Həram qiblədir, bir sıra hədislər vardır. Və uzaqda yaşayanlar üçün də Məkkə şəhəri özü qiblədir. Bu məzmunda hədislərdə vardır. Ağa İrəvani buyurur ki, bəs burada 3 dənə nəzəriyyə vardır. Bəs evin özü, ya evin olduğu yer göydən yerin dibinə qədər, ikinci nəzəriyyə. Üçü də o hədislər əsasında bəziləri deyiblər ki, məscidə daxil olanların qibləsi Kəbədir, Məkkədə yaşayanların qibləsi Məscid-ül Həramdır və Məkkədən xaricdə yaşayanların qibləsi də o hərəmdir ki, Məkkənin bir hissəsi, böyük bir hissəsi. Ağa buyurur ki, mənim nəzərimə ən qəvi qol ikinci nəzərdir. Kəbənin öz evi yox, Kəbənin özündən tutmuş göydən da yerin dibinə qədər. Çünki əgər biz desək ki, binanın özü qiblədir, bəs əgər biz fərz eləsək ki, bir dəfə bu binanı sökdülər bir gün, behərdəlikli, mənası budur ki, artıq bizim qibləmiz yoxdur. Deyir, o ev ki, orada qərar tapır, o simvoldur. Ev hətta fərz edin ki, məsələn, bəzi zamanlarda onu uçurtsalar da belə, o Kəbə evinə əsər əlamət qalmasa da belə, o ev olmasa da bizim qibləmiz elə oradır. Ora tərəf qurmalıyıq. Çünki əgər desək ki, oradır, bəs qiblə olmur bəzi vaxtlarda, sökülən vaxtlarda. Və yaxud da bir nəfər ki, coğrafi baxımdan hündür bir yerdə yaşayır, gərək onun namazı batıl olsun, bir halda ki, biz bunu deyə bilmərik. Bu da bir nəzərdir. Amma üçüncü nəzəriyyə ki, gəlib demişdi ki, hədislərə əsasən demişdi, o da hədislərə əsasən idi. Demişdi ki, Məscid-ül Həramda olanların qibləsi Kəbədir. Məkkədə olanların qibləsi Məscid-ül Həramdır. Məkkədən uzaqda olan insanların qibləsi Məkkədir. Bu deyir ki, bu xilafdır. Biz bunu qəbul edə bilmərik. Bu hədisi tövcih edir. Çünki bütün müsəlmanların yanında hər kimdən soruşsun, böyük, kiçik, qadın, kişi, hamı deyəndə, hətta təlqeyində də var da, səndən soruşurlar, qiblün nədir? Deyilən ki, Əl-Kəbətu qiblədir. Bütün müsəlmanlar bunu deməli ki, Kəbə qiblə hesab olunur. Lakin ikinci işqala bir dənə, ikinci nəzəriyyə bir dənə işqalı vardı. O da bundan ibarətdir ki, qeyddə olundu. Məsələn, fərz elədik ki, hər tərəfdən 24 ziradır Kəbənin, Kəbə-i özü göydən tutmuş yerin dibinə qədər əgər qiblə olarsa, biz qəbul elədik. Məsələn, Məkkədən yuxarıda yaşayan insanların da öz səmtlərində ki, Kəbəyə tərəf durublar, onlar da qibləyə dura bilərlər, müşkül yoxdur. Müşkül budur ki, hətta fərz eləyək ki, biz Məkkənin özündə yaşayırıq.
uzun bir cəmaat namazı təşkil olunur. Bir nəfər qabaqda durub Kəbə evinin özünə sarı və amma ətrafda olanlar artıq o 24 ziradan keçirlər. Yəni səhv o qədər çoxdur, keçirlər. Əlbəttə bu Kəbənin özündə, məscidin özündə müşkil qabağa gəlmir. Çünki məscidin özündə elə durur formada, yumru şəklində dururlar ki, hamının üzü Kəbəyə olur. Amma biz fərz eləyək ki, məsələn 100 kilometr uzaqda olan bir insandır, namaz qılır cəmaatla, özü qabaqda durub və özündən sağında, solunda da ola bilər 5 nəfər, 10 nəfər düz Kəbəninlə həmsətx olsunlar, üzbəüz olsunlar. Yəni belə ki, əgər biz xətt çəksək, birbaşa Kəbəyə yetişərlər. Amma o ki, məsələn 100 nəfər sağ tərəfində durub, 100 nəfər çox da sol tərəfində durub, istər-istəməz bu Kəbə evinə gəlib çatandaq biz xətt çəksək, 24 ziradan sağda da, solda da olanlar hamısı Kəbə evinə birbaşa üzün tutmayıblar. Həki bu cəhətdən bir işqal vardır. Ağa deyir, xeyr, bu yaxından xətt çəksək, bu təsəvvür olunur. Amma insan bir nöqtədən uzaqlaşdıqca Kəbə evinin özü 24 zira olsa da belə, amma uzaqdan duranlar istər-istəməz onlara nisbətdə 24 zira bəlkə də olur 240 zira. Bəlkə 2400 zira, bəlkə nə qədər uzaqda olsun da bir nəfər ki, üzün tutdu Kəbəyə tərəf, onun dairəsi daha da çoxalır. Elə bu baxımdan o hədisləri də biz tövcih eləyə bilərik. Hədislərin tövcihi nədən ibarətdir? Hədislərin tövcihi bundan ibarətdir ki, bəli, istər-istəməz bir nəfər ki, Məscidül Həramın özündədir, istər-istəməz Eynül Kəbə, Kəbənin özü ona rahat qiblə hesab olunacaq. Bir nəfər ki, Məkkə şəhərindədir, istər-istəməz üzün tutacaq həmin o məscidə tərəf. Bir nəfər ki, Məkkədən uzaqdadır, dünyanın hər bir yerində, istər-istəməz elə Məkkə şəhərinin səmtinə üzlərini tutsalar, bu da kifayət edər. Bura qədər oxuyaq, çox maraqlı bəhslərdir. Tədullul ayətul kərimə alə ənən nəbiyyə kana fi intizarı nuzulul vəhyi əleyhi fi əmril qiblə. Bu ayət dəlalət edir ki, Peyğəmbərimiz qiblə barəsində ona gələn vəhyin intizarında idi. Heysu kanət qiblətuhu beytəl müqəddəs. Bəzən bunu beytəl məqdəs deyirlər. Çünki o vaxta qədər Peyğəmbərimizin qibləsi beytül müqəddəs idi. Və kanəl yəhud yuəyyirunəhu bizalik. Yəhudilər Peyğəmbərə eyib tutuldular buna görə. Beytül müqəddəsə namaz qıldığı üçün. Fənəzələ əleyhi Cəbrail bi təhvilil qiblə ilə şətril məscidil həram. Cəbrail əleyhissalam nazil oldu və dedi ki, qiblə artıq Məscidül Hərama tərəfdir. Və huvə fi əsnai səlatiz zuhr fi Məscid Bəni Salim fil Mədinətil Munəvvərə. Bir halda Cəbrail gəldi ki, Peyğəmbərimiz zöhr namazının əsnasında idi. Özü də Məscid Bəni Salimdə, Mədinədə olan Məscid Bəni Salimdə namaz qılırdı. Və kanətə rəkətanil uləyan ilə Beytil Məqdəs. İki əvvəl rəkəti Beytil Məqəddəsə nisbətdə qılmışdı və əxiratan ilə Məscidil Həram. Üçüncü, dördüncü rəkəti Məscid-i Hərama tərəf qıldı. Və kanət qəziyyətü təğyiril qiblə əmrə mühümə fi tilkəl fətrə liənnəha tə'ni min nahiyyəti tövcihi zərbətin qaviyyə iləl yəhud. Qiblənin dəyişmək məsələsi önəmli məsələ idi o zamanda. Çünki bir tərəfdən böyük bir zərbə idi yəhudilərə və min nahiyyətin uxra ənə tilkələ qiblətül ula izakanın həqiqətən bir tərəfdən də əgər bu birinci qiblə haqqı idisə fəlimazə ət-təğyir, nə üçün dəyişməli idi? Və illa fəliməl əmru bit-təvəccü iləhi sabiqən. Bəs əgər haqq deyilsə əvvəlcədən ora nə üçün namaz qılınırdı? Və min huna cəət təkid, tilvət təkid və umrən nəbi fil ayətil kərimə bit-təvəccü iləl kəbrə əmrən xassən bihi və vücciyə əmr insanin ilə cəmi'il müslim. Bu baxımdan təkid ardıca gəldi. Peyğəmbərə əmr olundu ki, üzünü Kəbəyə tərəf döndərsin, xüsusi şəkildə ona əmr olundu. İkinci bir əmr gəldi bütün müsəlmanlara nisbətdə ki, qibləyə tərəf, Kəbəyə tərəf üzlərini tutsunlar. Liəllah yütəsəvvər ixtisasul əmrəl əvvəl beyni. Nə üçün ikinci əmr gəldi? Ta ki onlara başa salsın ki, bu qibləyə, Kəbəyə tərəf namaz qılmalı Peyğəmbərə xas deyil. Vələm yektefi bihaza, hətta buna da kifayətlənmədi. Hətta təəqqədəl əmrə saniyyətən bi qovlihi təala. Peyğəmbərə nisbətə əmri yenə də təkid edildi ikinci dəfə. Min heysu xərəcdə fəvəlli vəcəhü şətrəl məscid və innəhu ləl haqqu min rabbikə.
Sümmə əqqətə salisətən bi qovlu təala. Üçüncü bir təkidi gətirdi. Və min heysu xərəcdə fəvəlli vəcəhəkə şətrəl məscidil həram və heytuma kuntum fəvəllu vucuhəkum şətrə li əllə yekunə linnəsi əleykum huccə. Bu da başqa bir ayədədir. Təqribən Bəqərə surəsinin 150-ci ayəsi. İnnə hazət təkid fil məvaridil mühimmə və cihum. Bu təkidlər mühüm yerlərdə yeri vardır. Kəmaqi ilə. Biz əgər bir nəfər belə deyir, sir seyrən mötədilən li əllə yekuna li qeynikə hüccətun ələykə. Bir dəfə deyir, seyr ilə, hərəkət ilə, özü mötədil halında, ta ki başqasının sənə nisbət, sənin üzərində heç bir hüccəti dəlil olmasın. Sir mötədilən fə innəl etidalı haqqun mətlubun lil cəmi. Mötədil olaraq hərəkət ilə, mötədil olmaq tələb olunmuş bir haqqıdır bütün insanlar üçün. Sir mötədilən fə innəl cəmiyə yərğəbi fil etidal. Müxtəlif formada eyni mövzudur, seyr etmək, hərəkət eləməklik. Lakin müxtəlif cəhətlərdən təkid olunur. Və təkraru fi məqamına min hazəl qəbil. Bizim məqamımızda da təkrar bu qəbildəndir. Və kəənnəhu qilə təvəccə və təvəccəhu ilə şətrin. Ya Peyğəmbər, həm sən, həm müsəlmanlar Məscid-i Hərama tərəf üzünüzü çevirin. Li elmi əhl-i kitab bi ənə hazə təğyir haqqun. Çünki əhl-i kitab özləri bilirlər ki, bu təğyir haqqıdır. Kitablarında gəlib. Və labuddə min vuqu, gərək həyata keçsin. Və təvəccə ilə şətril Məscid-i Həram. Yenə də təkid edir. Məscid-i Hərama tərəf dön. Fə innə təvəccü haqqın fi nəfsi. Özülündə haqqı bir şeydir. Və təvəccə ilə şətril Məscid-i Həram. Hətta la yekun lil yəhudi əleykum hüccə. Bu təkidlərin yəni demək istəyir ki, yeri vardır. Və yüstəfadu minəl ayətil kərimə, ayə-i kərimədən istifadə olunur ki, ennəl qiblətəlləti yəcibu təvəccühü iləyhə fissəlati və qeyrihə hiyəm şətrul Məscid-i Həram. Qibləyi ki, gərək həm namazda, həm qeyri namazda üzümüzü ona çevirək, həmin ibarətdir Məscid-ül Həramın şətri. Şətr nədir? Ey əndəl müstəfad hökman. Bu ayələrdən iki şey istifadə olunur. Vücubu təvəccüh iləl qiblə əsna əs-salat. Namaz vaxtında biz qibliyə üst tutmalıyıq. Və ənnəl qiblə də nədir? Hiyə şətrül Məscid-ül Həram. Yəni, əvvələn namazda qibliyə dönməliyik və saniyən qibləni də təyin edir ki, qiblə şətrül Məscid-ül Həramdır. Məscid-ül Həramın şətridir. Şətr nədir? Və fil muradı minəş şətr ehtimalla. Əl-əvvəl, ən yurada bi əl-cüz. Eyvəlli vəçəkə ilə cüz-il Məscid-ül Həram. Məscid-ül Həramın bir hissəsinə. Bir hissəsi nədir? Və huvəl kə'bətuş şərifə. Əs-sani, ən yurada bi əs-səmt vəl-canib. Eyvəlli vəçəkə ilə canibil Məscid-ül Həram. Və səmti, yəni Məscid-ül Hərama tərəf. Vəl-əqvalu fi məsələtil qibləti səlasətun. Qiblə məsələsində 3 dənə qolu var. Ənnaha nəfsul bunyə. O binanın özüdür. Ennəhəl məkanulləzi fihil bunyə. Bima ləhu min imtidad iləs-səma və ilə xumul ərz. Ağay İrəbal bu nəzər seçəcək. Buyurur ki, qiblədən məqsəd ibarətdir o məkandan ki, bina vardır. Bina orada tikilib. Lakin həmin məkanın özü deyil. Bəlkə göydən tutmuş yerin dibinə qədər. Bunun səmərəsi də var. Üçüncü, ennəhəl kə'bə limən qanə fil məscid vəl-məscid li əhlil hərəm vəl-hərəm limən qanə xaricə. Qiblə ibarətdir Kəbədən, lakin Məscid-ül Həramda olanlar üçün qiblə Kəbədir. Hərəmdə məscidin özü Kəbədir, Məkkədə olanlar üçün Məkkə özü qiblədir, Məkkədən xaricdə olanlar üçün. Və səbəbi hazal ixtilaf yəudu ilə iddət umurun. Bu məsələdə ixtilafın səbəbi qayıdır bir neçə şeyə. 1. Ənə lazimət təklif bit təvəccüh ilə eynil Kəbə. Bir tərəfdən desək ki, Kəbənin özüdür qiblə. Desək ki, mükəlləfsiz ki, üzünüzü tutasınız Kəbənin özünə. Bunun laziməsi budur ki, butlanu səlatı qismi minəs-səfvit tavil. Uzun sıra ki, durub cəmaət namazı qılırlar, gərək deyək ki, bir hissəsinin namazı batildir. Nə üçün? Fə innə tulə kulli zil'in min əzla'il Kəbə. Kəbənin hər bir hissəsi izaqanə ərbəətin və 20 ziraən əgər Kəbənin hər tərəfdən ölçüsü 24 zira olarsa fəyəlzəmi butlan səlatı mənzadə ələl miqdaril məsqur. Bu 24 ziradan o tərəfdə bu tərəfdə duranlar geri namazı batıl olsun. Bir cəhətdən ixtilafın bir cəhəti budur. Başqa bir tərəfdən həmçinin ənə lazimət təklif bit təvəccüh ilə eynil Kəbə. Biz desək ki, gərək Kəbənin özünə üst tutaq namaz qılanda bunun laziməsi nədir? Butlanu səlatı əhalil buldanil vaqiə ə'la min Məkkə əv əxvəz minha. Deyək, o şəhərlər ki, Məkkədən yuxarıda vaqi olub ya Məkkədən aşağıda vaqi olub,
o şəhərdə yaşayan, o ölkələrdə yaşayan insanların namazının batilliyi lazım gəlir. Məsələn, fəmən kana əla min Məkkə, bir nəfər ki Məkkədən yuxarıda yaşayır, la yumkinuhu təvəccüh iləl Kəbə. Bu Kəbəyə üst tuta bilməz. Lənnə təqo təhtə. Çünki Kəbə bunda onun aşağısında vaqe olub. Samalyotda məsələn bir nəfər namaz qılır. Və mən kana əxvəz minha la yumkin təvəccüh iləyə izən. Həmçə o şəxs ki, elə bir məkanda yaşayır ki, onların yaşadığı şəhər Məkkədən aşağı şəhərdədir. Lənnə təqo fövqə. Bu surətdə Kəbə şəhəri onlardan yuxarıdadır. Ona üst tuta bilməz ki. Bu da başqa bir cəhətdən. Üçüncü cəhəti vərədət əxbarun tədullu. Bir sıra hədislər var, dəlalət edir ki, əla ennəl Kəbətə leysət qiblətən li cəmi'in-nas. Kəbə özü bütün insanların qibləsi deyil və innəmə hiyyə qiblətun limən fil məscid. Kəbə o kəslərin qibləsidir ki, Məscidül Həramda olsunlar. Vəl məscidu qiblətun limən fil hərəm. Məscidül Həram Məkkədə yaşayanların qibləsidir. Vəl hərəm ki, Məkkə özü qiblətun lil xaricə ənhu, hərəmdən uzaqda olanlar. Pəs 3 dənə nəzər oldu və ərcəhul əqvalis sələsə huvəs-sani. Ağa öz nəzərində deyir ki, mənim nəzərimdə ikinci qol ən yaxşı qoldur. Vəl axərən qabilan ilə təəmmül. 2 dənə digər qolu da biz eləyə bilərik, həm rədd edək, həm də təvil edək. Əmməl qolul əvvəl, amma əvvəlki qolu biz qəbul eləmirik. O binanın özüdür, o necə deyirlər, kərpicdən tikilən o binanın özüdür ki, orada məsələn pərdə aslanıb və bir etibar biz onu qəbul eləmirik. Niyə? Ənə lazımə konil buniyyə hiyəl qiblə. O binanın özü qiblə olarsa bunu lazımadır. Budur ki, idamul qiblə və zəvaluha fīmə ləv huddiməti buniyyə yevmə. Əgər bir gün qiblə aradan getdi, bəs müsəlmanların qibləsi olmayacaq. Və la təudu qiblə olmayacaq, hətta ləv o idətil cudran. O divarlar təzədən qayıtsın. Lənnəl bəna əl-cədid müğayrun lis-sabiq. Çünki ikinci tikilən bina artıq əvvəlki deyil ki. Pəs o Kəbə evi, Kəbə o divardan, o daşlardan, o kərpiclərdən ibarət olan bina deyil. Bəlkə onun məkanıdır ki, ta göydən tutmuş yerin dibinə qədər. Haldan muzafən ilə ənə lazımə butlan səlatül buldan. Bunun birinci qolan ikinci tali fasidi budur ki, bunu biz qəbul eləsək, o şəhərlərin namazı batildir ki, o şəhərlər vaqe olub Kəbədən yuxarı, əsvəliyə aşağı. Ədəm imkan təvəccüh iləli buniyyə. Bu surətdə o binaya diqqət eləyə bilməyəcəklər. İzhiyyə imman fovqam əv təhtəm. Çünki o Kəbə ya yuxarıda qalacaq, ya aşağıda qalacaq. Və əmməl qolus salif. Üçüncü qol ki, deyir ki, Kəbənin özü Məscidül Həramda olanlara, Məscidül Həramın özü Məkkədə olanlara, Məkkənin özü Məkkədən xaricdə yaşayanlara, bunu da biz qəbul eləyə bilməliyik. Çünki hədislərə əsasən Kəbə bizim qibləmizdir. Fəbi etibar ənəhu xilafu zərurəti sabitə beynəl muslimin əl-qaziyyə. O zərurət ki var ki, sabit olur müsəlmanlar arasında, o zərurət iqtiza edir ki, bi ənə qiblətəl muslimin hiyəl Kəbə la qeyr. Müsəlmanların qibləsi Kəbədir, Kəbədən başqa deyir. Və zalikə yərufu səğir vəl-kəbir vəl-rəcül vəl-mərə. Bunu böyük, küçük, arvad, kişi hamısı bilir. Hətta ənəhum yürəddidunə zalikə ələ alisinə. Bunu öz dilləri arasında həmişə deyirlər ki, əl-Kəbətu qibləti. Və yüləqqinunəhu təlqin eləyirlər muhtahum ölülərini və yəktubunəhu fi vəsayyahum. Öz vəsiyyətlərində yazırlar ki, biz qibləmiz Kəbədir, bunu etiraf edirik. Bəs ikinci qol ki, Kəbə evinin olduğu məkan göydən tutmuş yerin dibinə qədər qiblədir. Lakin yəbqa işqalun yerdə ələl-qolus-sani. Lakin ikinci qola bir dənə işqal varıddır. Və huvə ənnə tulə kulli cidari min cudranil Kəbə. Kəbənin divarından hər bir tərəfin uzunluğu yusavi ərbəətin və işrinə ziraən. 24 ziraya bərabərdir. Və lazım-ı zalik, bunun lazıməsi bu ki, ənə səlatə səhv bil miqdarı zaid əla ərbəətin və işrinə ziraən batilətün. O şəxslərin namazı ki, məsələn 24 ziradan çoxdur, geri batil olsun. Və tənəhəsəv sihhətü səlat bimən yumkinu rəsmi xəttin müstəqimi min mövqifi iləl Kəbə. O şəxslərin gəldiyi namazı səhih olur ki, öz durduğu yerdən ta Kəbənin özünə qədər bir xətti müstəqim çəksə, onun namazı orada vaqe ola bilsin. Bu işqal ola bilər. Lakin deyir ki, bunun da cavabı var. Bəli, biz elə bir xətt çəksək ki və yaxında olsun 24 zira ilə üzbəyiz olur. Amma nə qədər ki biz Kəbə evindən uzaqlaşdırdıq, bu 24 zira da ona nisbətdə nə olur?
genişlənir, heç müşkil qabağa gəlmir və yumkinu təxəllüs min zalik bi ennel cisme izâ kana bi miqdar zira'in məsələn. Əgər bir cisim 1 zira miqdarında olarsa, fəl muvacəhətü lehu min qurbin. Əgər biz ondan yaxınla üzbəüz olsuq, la təhtəhəqqəq illa bi miqdar zirain. Əgər onun yanındayıqsa, onun kənarındayıqsa, bəli, mən nə vaxt ondan üzbəüz hesab olunuram? Dəqiqən həmin onun miqdarında olsun. Amma izə ubtu idə ənhu. Amma əgər mən uzaqlaşdımsa, fətətəhəqqəqu bihəqsərə min zalik. Burada lazım deyil onun miqdarında olan, 1 zira olan. 1 ziradan kənarda ondan üzbəüz ola bilərlər. Və la nuridu bihazə. Əlbəttə məqsədimiz bu deyil ki, ənnəddəyə ənnə ləv rəssəmnə xututan mütəvaziyyətən minəl mövqifil bəid ləstədəmət kulləhə bil cismil müvazi. Bizim məqsədimiz bu deyil ki, əgər biz xəttlər çəksək, birbaşa gedib ondan uzlaşacaq. Xeyr, məqsədimiz o deyil. Fə innəhu batılun cəzmə. Bu məlum məsələdir ki, bir cisim ki, 1 ziradır, onunla müstəqim xətt çəksək, o 1 zira dünyanın elə yer kürəsini fırlatsaq da elə o miqdarda da olacaq, artmayacaq. Lakin onun səmtinə, 1 ziranın səmtinə biz eləyə bilərik, ondan uzaqlaşdıqca 5 zirada, 10 zirada, hətta o nə qədər uzaq olsaq, bir o qədər onun səmtinə yönləndirməkliyi məlumdur. Məsələn, siz fərz edin, Kəbənin özünü siz fərz edin 24 zirada. Bəli, yaxında oranda, məsələn, biz istəyirik Kəbə ilə üzbəüz duraq, 24 ziranın hər tərəfdən durmalıyıq ki, ondan üzbəüz olaq. Amma uzaqlaşdıqca, Kəbə özündən uzaqlaşdıqca, istər-istəməz ona olan səmtin dairəsi genişlənir. Belə ki, dünyanın hər bir yerindən biz bir nöqtəyə, onun səmtinə, terminoloji bana ona muhazat deyirlər, ona tərəf dura bilərik. Bəlkə biz iddiamız budur ki, ennel ürfə yara ittiza xəttili müvacə bi səbəbil böyd. Nə qədər uzaqlaşdıqca ürf deyir ki, ona nisbətdə olan xətt də genişlənir. Fəl əzramul bəidə fissəma izə vəqəfə səffün təvilün əmaməha. Göydə olan o əzramlar ki vardı, siz bir ulduzu nəzərdə tutun, günəşi nəzərdə tutun. Əgər onun müqabilində uzun bir səhv durarsa, kanə bi əcmə'i müvacihən ləhə fi. Məsələn, mən Qum şəhərində, biri məsələn Azərbaycanda, digəri məsələn Amerikada, dünyanın müxtəlif yerlərində hamımızı üzü tuta bilərik günəşə tərəf. Eyni saatda, aya tərəf. Hamısı da üzər tərəfdir. Kanə bi əcmə'i müvacihən ləhə ürfən fi heyni. Bir halda ki, ennəhul əvrusimət xututu müstəqimət mütəvaziyyə. Əgər biz düz xəttlər çəksəyirik, fələəllə la təstədimu biha cəmi. Hamısı ondan üzbəüz olmazdı. Və haqəzələv istəqbəltə. Həmçinin əgər sən istiqbal elədin, üzü qibləyə durdun, səffən təfiilən bivəcçi, fə innəkə ləv kuntə qəribən minhu. Sən əgər ona yaxın olsaydın, fərübəmə la təkunu mübacən illa li vahidin minhu. Şayət sən üzbəüz ola bilməzdin, məsələn, onlardan biri ilə. Və lakin izə ibtəətdə ənhu. Amma əgər ondan uzaqlaşdın, kundan müvacihən li məcmuhi ürfən. Ürfən deyirlər ki, qibləyədir. Fi eyni ənəhu ləv rusimət xututu müstəqimə eləyhə ləmə istədəmət illa bi vahidin minhu. Və nəzir zalikəl əmru bil istiqbalı qəbr li Muhsin əleyhissalam. Muhsin əleyhissalam qəbrindən nədə üzbəüz olmaq belədir. Lədə ziyarətihi, onu ziyarət edən vaxtında. Fəl yuxtəməl ennəl məqsuda istiqbal bi şiklin ləv rusimə xəttu müstəqimun ləstədəmə bihi. Məqsədə budur ki, gərək elə bir xət çəkəsən, düzbəüz imamın qəbrinin ki, məsələn, uzağı hər tərəfdən 5-6 metrdə ondan üzbəüz olursan. Kəlla, məqsədə bu deyil. Bəl mətəma təvəccəhə ilə cəhətil qiblətə şərif sədəqə ürfən istiqbalül qürbə. Ürfü baxımdan elə bir durmalısan ki, desinlər ki, qibləyə tərəf durubsan. Və hazə mənəl ibarətül vardı fi kəlimatül füqaha. O füqahanın da kəlimatında varid olan ibarənin mənası ilə budur ki, ənnə cəhətəl muhazadı məəl-büd, muhazat cəhəti, üzbəüz olmaq cəhəti uzaqlıqdan müttəsiyyətün genişdir. Əv ənnəl cirməs-səğir kulləma izdadə budən izdadə muhazatən. Balaca bir cisim nə qədər ki uzaq olsun, onunla üzbəüz olmaqlıq da artır. Və min xilali hazı yəttəzi. Bu deyilənlərdən məlum oldu ki, imkanı tuvcih rivayəti sabiqə. O keçən rivayətlərdə tövcih eləyə bilərik. Hansı keçən rivayətlər? Hansı ki, əddallə dəlalət edir, ələ ennəl kəbətə qiblətun li əhlil məscid. Vəl-məscid qiblətun li əhlil hərəm. Vəl-hərəm qiblətun li mən qanə fil xaric. Və hazir tövcih nədir? Tövcih bundan ibarətdir.
hasil tavcih ənə təvəccühəl xaric minəl məscid iləl Kəbə, bir nəfər ki, məsciddən xaricdir, Kəbəyə baxmaq istəyir, Kəbəyə tərəf üst tutmaq istəyir. La yənfəqu ənə təvəccüh iləl məscid. Bu istər-istəməz məscidə təvəccüh edəcək. Və təvəccüh iləl məscid la yənfəqu ənə təvəccüh iləl hərəm və hakəza. Vaxtımız tamam oldu, amma burada bir sual vardı və bəzi cavabı inşallah gələn dərsimizdə. Və sallallahu alə seyyidina Muhammed və alihi tahirin.